بسم الله الرحمن الرحيم. الحمد لله مصليا على محمد وآله ومن تلاه وبعد. السلام عليكم ورحمة الله وبركاته. Değerli müsəlman qardaş və bacılarımız. Allah subhanahu wa ta'ala inayəti ilə bu özünə elm tələbəsi deyən Rəşad Ümbətov qardaşa son rəddiyəmdir. Həqiqətən bu gündən sonra onun adını çəkərək yaxud ona fikir verərək yəni rəddiyə etməyəcəm. Əqidə dərslərimiz davam edəcək, inşallah təvil haqqında, təfvid haqqında dərslərimiz davam edəcək, dəlilləri ortaya qoyacaq. İnşallah siz qardaşlarımız bu məsələləri öyrənəsiniz və bizim vəzifəmiz sizə Allahın dinini doğru şəkildə öyrətməkdir. Və Allah həmd olsun, yenə həmd edirik ki, həqiqətən müasir sələfi qardaşlar içində yaxşı bir oyanma var və ən azından biz təmənni edirik ki, onlar heç bir zaman qayıdıb bir də deməzlər ki, əşərlər, maturidlər, bidət əhlidir, zəllat əhlidir, əhl-i sünnət deyirlər. Ən azı onlar inşallah bu iki məktəbi, əhl-i sünnə, eyni şəkildə həqiqi həmbəli məktəbini əhl-i sünnə və cəmaatdan görəcəklər. Buna heç bir şək şübhə etmirəm. Bugün sizə Rəşad Ümbətovun necə İmam Malik rahimahullahın sözünü tərif etdiyini, yəni tərif deyərkən əsl sözünü, sözünün ən səhiyini çatdırmadığını və İbn Həcər Əl-Əsqalani və digər alimlər haqqında yalan danışdığını və necə hansı əqidə sahib olduğunu sizə göstərəcəm. Qısa olaraq onu dinləyək, ondan sonra mən rəvayəti sizə açıqlayım və bu insanın nə qədər elmi yalan danışdığına şahid olun. Nə qədər elmi yalan danışdığına şahid olun və şahid olun ki, bir də bu adama uymayın və onun tələbələri olan, onun yanında oturan, onu dinləyən qardaşlara səslənirəm ki, bu insan sizi aldadır. Mən sizi qınamıram, çünki siz onun danışdığı şeyləri araşdırmağa qadir insanlar deyilsiniz. Siz oxumazsınız, siz kitab mütaliəniz yoxdur, siz ancaq onlardan eşidib onları danışarsınız. Yəni, onlar sizə nəyi öyrədərsə, siz onları danışarsınız. Ona görə mənim sizi qınamaq haqqım yoxdur. Lakin diqqət edin, görün sizi necə aldadır. İndi Rəşad Ümbətovu dinləyək. Həmən Bəşir Sıvayə deyəni qalxdı ucaldı. Bu hələ hədisi yoxdur. İmam Məlik nə deyil? Əl-İstiva məlum. Baxın, İmam Məlik rahim Allah nə deyil? Əl-İstiva məlum. İstiva məlumdur. Vəl-keyf məchul. Keyfiyyət məchuldur. Vəl-iman bihi vacib. Ona iman gətirmək vacibdir. Vəl-sual anhu bid'a. O barədə sual verməyə bilər. Bu söz, İmam Məlikdən rivayət olunan bu. Bu nəql, bu söz, bütün bidət əhlinin kimlər vaid edilmir? Subhanallah. Əbu Nuim heyyəsində, İmam Sabuni əhl-i hədisin itiqadı barəsində yazdığı kitabda, İmnan Bilbar təbidində, Beyhaqdi Əsma-i Sifətdə, İbn Həcər Rahiməllah fətlədə deyib ki, sənədə ucəyib, İmam Zəhəbulu kitabında gətirib edir ki, səhiyyib. Kimlər vaid edilmir bunlar? İmam Məlikin sözünü. Diqqətin qulası, İmam Məlik nədir? Əl-İstilau məlum. İstilau məlum, nə deməkdir? Məlum. Bilir istilau nə deməkdir? O zaman irtifə, alə mənasındadır. Ona görə ki, məlumdur. Əşariləri görə istilau küfürdür. Məlum olan mənası olaraq, məlum olan, o təşbihdir. Ona görə də təşbih qorxusundan təvir edirlər. İmam Məlik deyir ki, əl-istivau məlum. Gəlir soruşanda Allahın istivası barəsində. Necə istiva edir ki? Gəlir sual edirlər. Gəlir bir sual edir. Ya Məlik, keyf istiva? Allah necə istiva edir? Deyir ki, əl-istiva məlum. İstiva məlumdur. Ənə Rəbbində məlumdur bu. Bilirik, başa düşürük. Məna bilirik yəni. İrtəfə mənasındadır. Və keyf məchul. İstivanın keyfiyyəti məchuldur. Allah feyildir. Necəli məchuldur bizə. Biz bilmirik. Allah feyli sifətidir bu. Sən qalın edirsən ki, necə istiva edir? Məchul. Demək ki, Rəşad Ümbətov qeyd edir ki, yəni, burada saxlayıram söhbəti, əsas İmam Malikin sözü bizə lazımdır. Digər sözlər əslində bəzi rəvayət elədiyi sözlər təfvid əqidəsinə aiddir, amma öz əqidəsini ispat üçün rəvayət eləyir. Ora girməyəcəm. Mən sizə indi ispat edəcəm ki, necə yalan danışır. Deyir ki, İmam Malik rahmahullah deyir ki, istiva məlum, yəni ondan istivanın keyfiyyətini soruşurlar, keyfiyyə qayrı məçhul deyir. Və deyir ki, buna İbn Həcər Əl-Əsqalani səhih sənədinə cəyid deyibdir və İmam Beyhaki, İmam Zəhəbi və digər alimləri sadalır ki, bunu rəvayət edib. Mən burdan sənə iddia edirəm ki, o dediyin İmam Malik, istiva məlum, keyfiyyət qayri məçhul sözünü səhih yaxud cəyyid sənədlə ispat et. İspat edə bilmərsən. Çünki sənin orada çatdırdığın İbn Həcər Əl-Əsqalani rahiməhullahın dediyi deyil. Sən İbn Həcər Əl-Əsqalaniyə və digər alimlərin rəvayətinə iftira atırsan. Əsr rəvayət budur. Hafiz Əl-Beyhaki Əsma və sifətdə İmam Zəhəbi Əl-Uluv kitabında və eyni şəkildə İbn Həcər Əsqalani Fəthül Bari əsərində bu rəvayət haqqında danışır. Hansı rəvayətdir? İmam Malik rəhməhullahın yanına bir adam gəlir və ondan soruşur ki, ya Əbu Abdullah, ey Əbu Abdullah, Ər-Rəhmən əl-Arş istəvə, Rəhmən arşə istiva etmişdi, keyfə istəvəhu, necə istiva etdi? Sonra İmam Malik əsəbləşir və üzünü çöndərir və deyir ki, Ər-Rəhmən əl-Arş istəvə, Rəhman Aşa istiva etmişdir, öz nəfsini vəsf etdiyi kimi və
وَلَا يُقَالُ كَيْف Onun hakkında keyif deyilmez. Yani keyif soruşulmaz, ona keyif deyilmez. وَكَيْف عَنْهُ مَرْفُعٌ Keyfiyet ondan menfidir. مَرْفُعٌ مَنْفِيٌ Yani keyfiyet ondan menfidir. Allah subhanahu wa ta'ala'nın keyfiyeti yoktur. Bakın açıklayır, istava ala, yani eliyle haşa ve kelle böyle gösterir ki Allah kalktı. Bu formada böyle gösterir. Haşa ve kelle leyse kemislihi şeyun lem yekun lehu kuffen ehad. Allah subhanahu wa ta'ala'nın tayi benzeri yoktu, okşarı yoktu. Mehlukata benzemez. Eliyle kalktı gösterir. Ve İmam Malik'in sözünü sahip, bu İmam Malik'ten gelen en sahih rivayetti. O ise gayri meçhul. Senedinin bile hasen olmadığı, sahih olmadığı bir senedi yalanla imamların rivayet ettiği başka adına rivayet edilir. Doğru rivayet edemir. Mən iddia edirəm, geçsin o sənədi səhih yaxud həsən gətirsin, gətirə bilməz. Və bu rəvayətin sənədin istənilən adamla elmi müzakirədə qoyub danışmağa hazırıq. Və o səhih rəvayət yerinə, səhih rəvayət yerinə başqa rəvayəti heç doğru olmayan mətni gətirir, qoyur. Çünki niyə qayrı-məçhul, keyfiyyəti qayrı-məçhul dediyi zaman onun əqidəsinə görə özü də dediyi kimi Allahın sifətlərinin bir necəliyi, heyəti, şəkili var. Allahın sifətlərinin bir necəliyi, heyəti, şəkli var. Və o öz əqidəsini dəstəkləmək üçün sənədi həsən və səhih olmayan rəvayəti gətirir, səhihin yerinə qoyur. Və anhu mərfuun, yəni mənfiyun, əsli budur. İmam Malik, rahiməullah, istiva məlumdur deyərkən də, sözündə qəst olunan, bəli, istiva məlumdur, çünki Quran-ı Kerimdə keçən bir ayətdir. Sözünün mənası odur. Kimsə istivanı inkar eləmir, istivanı inkar eləyən kafir olar. Çünki istiva Quran-ı Kerimdə ispat olunmuş bir şeydir. Lakin istivanın nə mənəyə gəldiyində ixtilaf var. İmam Malik də orada deyir ki, istiva məlumdir, yəni Quran-ı Kerimdə keçən ərəb dilində yaxud mənası bəlli olan şeydir. Ərəb dilində çünki istivanın 15 mənası var, 20 mənası var, 30 mənası var deyənlər var. İstiva Quranda keçdiyi məlumdir, yəni Quran-ı Kerimdə keçir, bu məlumdur. Amma keyfiyyət mərfu anhu mərfuun, ondan qaldırılmışdır. Və İbn Həcər Əl-Əsqalani rəhməhullah, yəni mənfiyun, onun mənfiyun. Anhu mərfuun, yəni mənfiyun. Allah subhanahu wa ta'alanın keyfiyyəti yoxdur. Allah subhanahu wa ta'ala keyfiyyətdən münəzzəhdir. İbn Həcər Əl-Əsqalani bu, həmən bu rəvayətə isnaduhu ceyyid deyir. Onu rəvayət elədiyinə yox. Mən deyilirəm ki, həmən rəvayəti səhih sənədlə gətirsinlər. Və eyni şəkildə bu rəvayət kimi güclü bir sənədə sahib digər rəvayət də var. İmam Malik deyir ki, istiva qayr-ı məçhul, vəl-keyf qayr-ı məqul. Keyf, qayr-ı-məqul. Keyfiyyət, müstəhildir. Qayr-ı-məqul. Nə deməkdir? Ərəbdə müstəhil. Yəni, Allah subhanahu wa ta'alanın keyfiyyəti ola bilməz. Qayr-ı-məqul, müstəhil. Keyfiyyət olamaz. Mən elmi, mən həci yenə pozmayayım. Yenə deyim ki, bəli, qayr-ı-məqula bəziləri idrak olunmaz mənasını da verir. Lakin yox, burada müstəhildir. Müstəhil mənasındadır. Çünki ilk rəvayətdə anhu mərfuun, ondan mənfi olmuşdur istiva İmam Maliki sözü və burada da onu dəstəkləyir. Və eyni şəkildə onun dediyi qayrı-məçhul sözünü çox alimlər öz kitablarında nəql eləyibdir. Və nəql eləyib onun başa düşdüyü kimi yox. Əslində o sözdə demək istəyir ki, alimlər, əgər bu sözdə İmam Malikdən səhih olsa, olarsa, bu sözü belə anlamalıyıq. O sözünü də eyni şəkildə rəvayət edib, bizə şərh edib böyük İslam alimləri. Lakin gördüyünüz kimi, İmam Malikə nisbət olunan bir sənədi belə olmayan, səhih, həsən sənədi olmayan rəvayəti digər rəvayətlə yerini dəyişib necə insanlara çatdırıb, necə insanları aldadır. Necə elmə xəyanət edir. Ona görə bu adam geridə qaldı daha. Bu adamlar irəlləmək olmaz. Belə adamlar elmə xəyanət edən, insanları yalanla aldadan insanlardır. Bu insanlarla əsla inanmayın. Əsla belə insanlara inanmayın. Vallahi əsli, rəvayətin əsli budur. Allah subhanahu wa ta'ala sizi haqqa yönətsin. İnşallah mən inanıram ki, siz oyanasınız. Və az qaldı buna. Elhamdə, ən azı bilirəm ki, siz artıq əşar maturidlik deyilərkən onları da əhl-i sünnətdən görəcəksiniz. Vallahi bizim sizinlə bir düşmənçiliyimiz, bir qəstə qarazlığımız yoxdur. Sadəcə sizin haqqa gəlməyinizi istəyirik və sizin sizi aldadan insanlardan uzaq gəzməyinizi istəyirik. Vəlhamdülillahi Rabbil alemin.